Gəncə şəhər bir sayı nəqliyyat departamenti növbəti reydlərə başlayıb. Reydlərdə əsasən məqsəd taksi fəaliyyətlərinə məşğul olan sürücüləri dövlət rüsumə cəlb etmək və qanunda nəzərə tutulan vergiləri ödəməkdən ibarət olub. Aparılan yoxlamalar göstərdi ki, hələ də ödəmədən yayılan sürücülər kifayət qədərdir. Rəsmi statistikaya əsasən bugün Gəncə şəhərində 700-ə yaxın taksi sürücüsü var. Regional departament isə yalnız 400-ə yaxın sürücünü rüsumə cəlb edə bilir. Dövlət rüsumunu ödəməkdən yayılan sürücülər haqqında vətəndaşlar tərəfindən mütəmadi olaraq aktlar tərtib olunur və həmin aktlar vergi idarəsinə göndərilərək onlara cərimə tətbiq olunması onlardan xahiş olunur. Ancaq buna baxmayaraq yenə bu sürücülər rüsumdan yayınırlar, dövlət rüsumunu verməkdən yayınırlar, fərqlənmə nişanı alınırlar. Belə olduğu halda biz yenə təşkil elədiyim kimi çalışıb bunları cəmi-cəmə dəvət eləyək, dövlətin rüsumunu ödətməyə dəvət eləyək. Rey zaman departament əməkdaşlarından təzyiq göstərənlər də oldu, sənədlərini təqdim etmək istəməyənlər də. Taksi fəaliyyətini təsdiq edən avtomobillərdəki şahmat qurğularını gizlədənlər də oldu. Yerə bilərdi ki, bizə yer ayrılsın. Bura yer deyil. Cəhənnəm qarı da yerdir, hə? Yer. Avtobusun da aynı qarıdır. Sizin də yeriniz buradadır. Biz orada qurulduq. Bura maşın. Orada 5 dənə maşın gəlir. Buna baxmayaraq, təkcə bir gün ərzində 20-yədək sürücü cəlb edilib. Yoxlamalar isə davam etdiriləcək.